Rahilə Dadaşovanın 3 yaşlı qızı Aylin Dadaşova leykoz xəstəliyindən əziyyət çəkir. Atası olmadığı üçün az yaşlının müalicəsinə dəstək məqsədi ilə hesab açılıb və 5000 manat məbləğində pul yığılıb. Bir neçə gün öncə Moskvadan olan azərbaycanlı şəxs az yaşlıya kömək edəcəyini, lazım olan bütün vəsaiti ödəyəcəyini deyib. Naməlum şəxs uşağın dayısı Rahil Cəfərova mesaj yazaraq hesab nömrəsi istəyib və 50000 manat köçürəcəyini deyib. Uşağın dayısı həmin şəxsə kartın nömrəsini, Aylinin xəstəlik kağızlarını, anasının şəxsiyyət vəsiqəsini və başqa sənədlərin fotosunu göndərib. Bütün hadisələr isə elə bundan sonra başlayıb. Hesabda olan digər pullar da kartdan yoxa çıxıb. İndi ailənin tək istəyi neçə vaxtdır əziyyətlə yığılan pulların geri qaytarılması və övladının müalicəsi üçün yardım göstərilməsidir.